Vaxtınız xeyir olsun. Bir dalında 8 saylı məktəbə cəməlli 100 metr məsafədə 2 mərtəbəli, 3 otaqlı, paket kupçalı və əla bir qiymətə təyin olunan, təklif olunan həyət evi çəkib sizə təqdim edirəm. Buraya evimizin giriş hissəsidir. Gəl bura. Deməli belə bir xudmani həyəti var. Birinci mərtəbə yerdən 5 daş kürsülüdür. Burada sanuzel göstər, geniş sanuzel var. Bura mətbəx nəzərdə tutulur, girişdə sol hissədə. Burada qonaq otağı boş daşla inşa olunub, dörd bir tərəfi ümumilikdə otaqdan ibarətdir və çox gözəl qiymətə təklif olunur, təcili satılır. Gəl qalxaq evin ikinci mərtəbəsinə. Yerləşmə də həqiqətən əla bir yerdir. Məktəbə, yəni 50 metr piyada məsafəsində ehtiyatlı olun. Deməli burada geniş yataq otağı, xırda işlər qalır, pilotlar qurulacaq. Burada ikinci mərtəbənin sanuzeli, hər iki mərtəbədə sanuzel var. Burada isə digər bir yataq otağı. Bu yataq otağının orada balkona çıxış var. Ev ön dərəcədə yerləşir. Qarşısı açıqdır, böyük üstünlükdür. Və təcili satılır. Qiymət 70 min manatdır. Bu da son dərəcə. Alırsınsa gəl səninlə qiymətə razılaşacağam. Sağ ol.